Zabil Qocayev Marinoli Təhsil Resurs Mərkəzinin direktor səlahiyyətlərinin icraçısı təyin olub. Təhsil Nazirliyindən Marinoli Radiosuna bildirdilər ki, Qocayev 6 ay ərzində bu səlahiyyətləri icra edəcək. Marinoli Təhsil Resurs Mərkəzinin direktoru Kənan Ömərov vəzifəsini tərk etdikdən sonra direktor səlahiyyətlərini həmin mərkəzin maliyyətçisi Xanəli Qəhrəmanov icra edirdi. 2 iyun tarixində Qəhrəmanovu Zabil Qocayev əvəz edib. Zabil Qocayev buna qədər Əziz Kənd İctimai Məktəbinin direktor vəzifəsində işləyib. 2 aydır resurs sentri rəhbəri yox idi. Mən də getdim, imtihanla keçdim, sağ olsunlar. Devlət bizi bu vəzifəyə namizəd kimi gördülər. Bizim də mənim şəxsən özüm uzun müddət təhsil sahəsində işlədiyimə görə bir 4 ildə direktor işləmişəm bu vəzifəyə gələnə qədər. Dərindən bilirəm ki, təhsildə hansı dəyişikliklər baş verməlidir. İnşallah onları da yerinə yetirəcək. Çünki hər bir məktəbin özünə məxsus, spesifik işi var, özünün müəyyən çətinlikləri var. İnşallah yerində mən planlaşdırıram gedib bir-bir öyrənmək və maksimum şəkildə onları həll eləmək. Mənim təyin edilir 6 ay müddətinə. Getdim orada o danışıqlarını yoxladılar və hansı baxışlarım var bir resurs sentri kimi gələcəyin. Və 6 aydan sonra mütləq imtihan təyin olunur. Mən imtihan verməliyəm. Yəqin ki, verməliyəm ki, bu vəzifəyi davam elətdirəm. Yox, verə bilməsəm, çünki 6 aylıq müvəqqəti ki, mən mütləq imtihana getməliyəm. 6 aylıq vaxt qoyurlar. O əmrdə də o cür formada yazılır ki, 6 aydan sonra bəli, mən imtihanı mütləq verməliyəm. Çünki devlet qanunudur, bunu mütləqdir, mən imtihanına keçməliyəm. Qeyd edək ki, Marinoli Təhsil Resurs Mərkəzinin rəhbəri vəzifəsində son bir neçə il ərzində Kənan Ömərov çalışırdı. O, hazırda mer müavinidir. Qeyd, Marinoli Radiosu əvvəl məlumat yayımladı ki, Zabil Qocayev Təhsil Resurs Mərkəzinin rəhbəri təyin olub. Sonradan aydın oldu ki, o direktor deyil, səlahiyyətlərini icraçısı kimi təyin olub. Qeyd edək ki, Təhsil Resurs Mərkəzinin direktoru müsabiqə yolu ilə seçiləcək.